Bu həmin generalın evinin içi. Bir də çəkmişdim çöldən. Bayaqki ev vardı, itişilər padvalda. Bu həmin evin ikinci tərəfidir. İkinci əsas evdir, yəni ki, belə deyim, villa. Prosto villadan əsər eləmək qalmayıb. Görün necə yanıbsa, bax. Ayaq batır. Burada vabşim heç nə qalmayıb. Konkret heç nə qalmayıb. Bu daş ayaq altı mərmərdən. Bu həmin evin arxa həyəti. Bu qarşı həyəti. Yeləncəyə bax. Gördüyünüz iki dənə var ya. Bu qazla işləyir. Həm işıqlandırır, həm işıqlandırır, həm də qaz istilik verir. Çöl üçün nəzərdə tutulub. Erməni şərəfsizin paşpaltarı. Bu da bunların yəqin ki qonaq evi olub. Yəni bunların hamısı 3 1 ev, 2 ev. İndi o ev olsa evə gedəcəm. 3 ev. 3 evi də yanıb. Bu da baxın mənzərə. Gözəl mənzərə. Bu evin həyəti. Dənən gəlir də, dənən gəlir. Bu evin çöldən görünüşü. Girdik evə. Bu dayaq girilib göstərmədiyim qazaq. Bura birinci mərtəbədədir. Elə çox yanmayıb. Buranın hamamı. Üçüncü evi göstereceğim. Bu o tarafa çıkıştır. Buranın həyəti. Bunun ağaçları. Sağ ol Xan. Bu da bu şərəfsizlərin bu bir evi. Daha ev demək olmaz buna. Bu da kül olub, içində salamat heç nə yoxdur. Belə. Bu bizim maşındır, daha doğrusu ermənilərin uğraşdığı maşındır, biz sürürük. Bu da bunların...